Qazax rayonu icra başçısı Rəcəb Babashovun birinci muavini Məmməd Əliyevin qazilə davranışı və şəhid ailələrinə etdiyi hərəkət səs-küyə səbəb olub. 32 gün əzə daxil olan məlumata görə 27 sentyabr anım günü ilə bağlı tədbirdə qazilər və şəhid ailələri bir yerdə toplaşaraq havaya yanar hava şarlarını buraxıblar. Həmçinin tədbirdə digər şəxslər də iştirak ediblər. Tədbirin sonunda isə birinci muavin qazilərdən birini icra hakimiyyətinin binasında sorğuya almağa başlayıb. O şəhid ailələrinə kimlərin orada olduğunu, niyə onlara xəbər vermədən gəldiklərini soruşub. Digər tərəfdən Məmmədalıyev tədbirin bir hissəsi olaraq edilən atəş fəşanlıqla bağlı görüntüləri qazilərin əllərindən alaraq paylaşmaqlarını əngəlləyib. Birinci Məvin bəhanə edib ki, görüntüləri paylaşmaq təhlükəli hesab olunur. Məsələ ilə bağlı Qazax rayon icra hakimətiyyəti ilə əlaqə saxlamağa çalışsa da, heç bir rəsmi şəxs telefonlara cavab vermədi. Nə də Birinci Məvin şəxsi istifadəsində olan əlaqə nömrə əsnəb cavab verməyib. Səsləndirilən iddialarla bağlı bütün maraqlı tərəflərin mövqeyini işıqlandırmağa hazıram.